Samovar çay. Hazırdı. İlkin özür istəyirəm. Son nə deyiblər? Son deyiblər sabah icradan zəng eləməlidir, ya bizi dəvət eləməlidir bura, ya da ki pro gəlməlidir. Onda aydınlaşacaq. Pasiyonun sonundadır ki, hansı da bir qərar çıxsın, hansı da sənədlə gəlsin. Buranın avarincədə bu sənəd olsun və məhkəməyə verilsin, məhkəmə qərarına buranın qondulansın və bura baxış keçirilən müddətinə qədər Kimi döymüşdülər? Ev sahibinin köməkçisi və şəxs yanında 6-7 fəhlə ilə birlikdə qala girib çapmaq istəyirdi. Biz polisi də oradan qışqırdı, polis çıxırdı, sonra hadisə məruz öz gücümüzlə oradan çıxardım, bəli, oradan çıxardığından sonra polis məruzları yuxarıdır.
Çok sağ ol. Хорошо. Привет. Привет. Есть тебе вопрос. Sen Bayraktan buradasın. Bayraktan buradasın. Aynımı değiştim. Şimdi bu kadın mı? Ayıplarının farklı olması var. Boş bir yer. Ona bir de Salam, salam. Salam salam. Polis ne? Polis ne bu bayrağı ister? Münsipalite mi bu polis ister? Necə gedir? Yaxşı, video var baxırsınız. Əlində çəkilmiş. Canlı. Da. Necə gedir Leyli? Ha? Necə gedir? Belə də. Belə nə gedir? Xəbərlər var? Hələ heç bir xəbər yoxdur. Biz gözləyirik ki, bir yaxşı xəbər olsun. Bir dəqiqə mənə zəng edin. Alo? Dur, как хорошо? Haradasan? А, вот Касра супер. Я наверху. Да. Не, да, так, ну, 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 Gitmem sen. Gitmem sen.
Burası çok karanlık değil. Işık falan yok lan sen. Tamam. Para mı sanki? Oy, ne güzel. Vefa biz gittik, sağ ol. Görüşürüz. Kimdi bu balacak? Bak ben okul. Oy, orman. Kimdi bu? Erman şey, destekçimiz. En az yaşlı. Orman, orman bura bak. Orman, kameraya bak. Ama denen tarihimizi koruyak. Hay Allah! Demezsen be. Ama ne diler sen, ne istifade edilirler? Ama 100% ben şu şurada da yapmayayım. Bizim sabahlar yani. Aslında değil, avuk yaratır. Ben şurada da yapmayayım. Sen de iyisin gibi. Daha da Thank you.
Çay var mı orada? Belki de var. Çağır. Oktay. Değil kim diyor? Maman da çağır. Vefa da çağır. Hop. Bes Vefa çağırdı. De Vefa. Vefa. Yaşlı ya. En genç, en az yaşlı besteçimiz. Gidelim. Orman Bey. İyiyim. Ne var bu da? Ne var senin üstünde? Tamam. Oo, Mr. Metal sen. Tamam. Ne var ne ya? Sağ ol. Sen tanıyorsan bunu.
Vəfa. Vəfa, vəfa. Bu maestrodur. Seymur. Nə Seymur? Dirən gezi parlayır. Dirən. Baxmayaraq ki, yuxarı xeyli insan baxdan, o burada da hələ də bir xeyli insanlar baxdan. Lay lay lay. Dostlar. İnsanlar yavaş yavaş yukarı kalkmış. Deyilene görür de canlı insan. Demek ki duruşun en fazla kazan yerlerdir. Mesela giren merdiven. Aşağıdım ki, mənim canlı şiddet oldu. Burada sen mənim bir otçedin. Mervin canlı yani. Niye çektin besmeyi? Eh.
Ankara'da çektim. Elimizde. Sen mi yapıyorsun yani? Ben tanıyorsam. Ben tanıyorsam. Çalır bir şey. Kimse çalır. Sağlam. Ahırıncı seni görmüştüm. Ya o anlatıp da bakmayın. Oradan koyma nasıl? Al. Tam şeylerinde. Bu da cümlesi. Ben hiç bir gün canlar daha var çamayla. Burada şuna bir uçuşu. Burada da şeye gir. Tabii ben de kumara bakmam. Açın arkadaşı. Fucking Harun. Bu orada şu anda. Daha fazla da çok fazla da çok oldu. Necə gedir? Əladır, əla. Tariximizi qoruya bilirik. Mütləqdir, mütləqdir. Biz ələ vermişik hamımız bir yerdə. Şənlənirik, istirahət edirik. Çay içəcəyik birazdan. Uşaqda san var, çayımız var. Tonqal var. Biz çox xoşbəxt hissəyirik. Dostlarımızın ətrafındayıq. Əla. Teşəkkür edirəm. Sağ ol, çox sağ ol. Demişik ki, gələnlərdə almasın. Amma istəyən olsa sadəcə donation ata bilər. Bu gəzdirəcəm, sonra da qoyacaq şey para. İstəyənlər məbləğ önəmli deyil.
istədiyiniz qədər ata bilərsiniz. Atmayın rəqbəriniz. Məncə... Thank you.
eyvallah.